ayaqüstü qidalar, tez hazırlanan qidalar, bax onun orqanizmə təsiri nədir? Yəni keyfiyyətli saymaq olar mı bu qidaları orqanizm üçün? Ən dağıdıcıdır da odur. Ən təhlükəlidir. Nəzər alsaq ki, bugün bütün şəhərlərdə, elə dünyanın özündə də, Azərbaycan özündə də, yəni baş alıb gedir, yəni ayaqüstü qidalar. Bu həyat tərzi, tərzinin qaçaraq işin nəticəsidir və tənbəlliyin nəticəsidir. Deməli bu fast food qidalar 90%, bəlkə də 99% transgen maddələrdən, kimyəvi ingredientlərdən ibarətdir, qida əlavələri, boyaları, filanları. Onun içində heç bir təbii maddə yoxdur. Təbii, bu da insan orqanizmin tamamilə dağıdır. Artıq insan kimyəvi maddə anbarına çevirir bədənini. Dayanmadan bunları qəbul edib, bir təbii bioloji maddələr yox, fermentlər yox. Deməli, burada lifli qida deyil, ondan sonra burada mikroelementlər yoxdur, burada vitaminlər yoxdur. Bu sadəcə bir qorxunç kütlədir. Bunu qəbul elədikcə xərçəng və digər xəstəliklər duyar. Fast food dürmək deyil. Hə. O fast food deyil, bizim dədə-babalarımızın heç olmasa milli fast foodumuz olardı da. İnsanlar ona gedərdir. Bəzi yerlərdə var, azdır. Yaxşı, onu başa düşmək olar. Ümumiyyətlə, hətta faydalı bir şeydə ayaqüstü qaçaraq yemək olmaz. Yəni, hər şeyin qaydası var. Bəzən məcbur olanda da seçim imkanı var da. İnsan məsəl üçün, tutaq ki, fast foodlardan birini aldığına, oradan bir neçə meyvə də alıb yiyə bilər, başqa bir şey də alıb yiyə bilər. Nəsə, istəsə az qalmamaq üçün tələsikdə imkan var. Sadəcə tənbəllik və ləzzət. Deməli, burada bir nə rol oynayır? Dəb rol oynayır, bir də ki, ləzzət almaq rol oynayır. Deməli, bu monosodium glukonat adında bir maddə var, Çindoz adından tanınan. Məlum, yaxşı bilir daha onu. Deməli, bu 5-ci dad adlandırılır da qidalanma elmində. Məlum 4 dad var. Bu, süni yaradılmış 5-ci dad. Bunu vururlar, məsələn, fast food qidalara, çipsilərə, kalbasalara, bu tip məhsullara vururlar. Bu, deməli, çox maraqlı bir dad verir ağızda. Və insanlar bunu həvəslə yedikcə doymursan və bu ağız dadını, deməli, reseptorları özünə öyrəşdirir. Sonra artıq səndə təbii qidalara ikrah yaradır. Bir növ bu, narkotik tipi. 4 dadı itirir də, bunun 4 dadı. İtirir, özünə öyrəşdirir. Sən artıq təbii şeylərdən dad ala bilmirsən, hiss eləmirsən. Buna öyrəşdirir və bu narkotik tiplidir. Sən davamlı bundan yemək istəyirsən. Davamlı yemək istəyirsən. Nəticədə fasiləsiz olaraq istihlaş eləyən bir insana çevrilirsən. İnsanlar əvvəllər, ümumiyyətlə qədimdə insan orqanizmi 2 dəfə yeməyə proqramlaşdırılıb. Maksimum gündə. 3 dəfə yemək bizə sonrakı dövrdə Avropadan gəldi. 3 dəfə yemək sağlamlıq üçün zərərlidir. Bunu İbn Sina'dan tutmuş, Konfutsidən tutmuş, bütün dünya alimləri indi də deyirlər. Yəni 2 dəfə, sonra 3 oldu. İndi arada da atıştırma deyilən, səhərdən axşama kimi gecəyə qədər insanlar dayanmadan nəsə üyüdür. Yaxşı, bu nə ehtiyac var? Sonra da bu gedib xəstəxanalarda, apteklərdə növbəyə dururlar. Aidiyyəti dövlət orqanları bu sahədə zəif işləyir, problemlər var, filan bəsməkan, qlobal məsələlər var, amma insanların bir tərəf qalır, insanların özlərinin özlərini müdafiə etməməsi. Demək, məsələ necədir də? Tutaq ki, bugün satışda insanlar vidə baxıb alırlar, görünüşə, tavarını vid deyirdilər o vaxtda. Deməli, məsələn, uzun düyülər var, tamamilə transgen düyüdür. Aha. Deməli, bunu alırlar ki, plov bişirədə daha uzun-uzun çıxsın, effekti görünsün də. Amma onun yanında yerli düyü var, ağdaş düyü, astara düyüsü. Çox təbiidir, amma effekti o qədər deyil də. Onu heç kim almır. Eləcə də yerli kartof qalır qıraqda, GMO kartof alırlar. Və yaxud görünüşünə görə nə isə meyvənin daha yaxşı görünür, hamısı parıldayır, onu alırlar. Ha, böründə çilli, nə bilim, əyri, üyrü, hərəsi bir boyda olan təbii meyvələri alınır. Deməli, insanların hələ ki seçim hüququ var. Mən nə deyirəm? Hələ ki, hər şey itirilməyib. Seçim hüququ var da, biz seçmək hüququmuzdan istifadə eləmiriksə, düzdür, çətindir. Mən də çətinlikdən tapıram, hərəsini bir yerdən, məsafədən filandan. Amma var bu imkan. Biraz tənbəllik eləməmək lazımdır. Biraz da düşünmək lazımdır ki, mən nəyi, məqsədim nədir? Bu qidanı almaqda mənim orqanizmimi yaşatmaq mı istəyirəm, yoxsa gözümə xoş gəlsin deyəmi alıram bunu.